Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyəni paylaşmağı unutmayın. Bugün Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvünə hökm oxundu. Partiya üzvü Əlizamin Salayevin cinayət işi üzrə məhkəmə iclası Salyan rayon məhkəməsində keçirilib. Məhkəmənin hökmü ilə qəsdən sağlamlığa yüngül zərər vurmaqda günahlandırılan Əlizamin Salayev 2 il 3 ay müddətində azadlıqdan məhrum edilib. Polis nəzarətində olan Əlizamin Salayev barəsində həbs qəti imkan tədbiri seçilib və məhkəmə zalında qandallanıb. Xatırladaq ki, Salayev qonşusu Coşqun Nuriyevə xəsarət yetirməkdə günahlandırılıb. Bundan başqa Salyan rayon polis şöbəsinin təhqiqat bölməsinin rəisi Həmzə Əzizov da Salayevdən şikayət edib. Belə ki, polis rəisi Salayevin həbs edilmədən öncə məhkəmədə çəkdiyi video görüntüdə onun haqqında səsləndirdiyi fikirlərə görə cəzalandırılmasını istəyib. Bugün Milli Televiziya və Radio Şurasının iclası keçirilib. İclasda 18 aprel 2020-ci il tarixdə ARB Televiziya kanalında yayımlanan Elgizlə İzlə proqramına qoşulan ekspert tərəfindən nalayiq ifadələrin işlədilməsi faktı üzrə məsələyə baxılıb. Milli Televiziya və Radio Şurası ARB Televiziya kanalının efirində yayımlanan Elgizlə İzlə verilişində əxlaqdan kənar leksik məzmunlu informasiya yayımlanmasına görə ARB Televiziya kanalının efirində 21 aprel 2020-ci il tarixdə proqramların yayımının 6 saatlik müddət ərzində saat 10:00-dan saat 16:00-a qədər dayandırılması haqqında qərar qəbul edilib. ARB televiziya kanalı isə ona tətbiq edilmiş məsuliyyət tədbirinin məzmunu barədə məlumatı yayımın dayandırılması müddət ərzində özünün efirində yayımlamalıdır. Azərbaycanda bugün aradan qaldırılması planlaşdırılan xüsusi karantin rejimi mövcud vəziyyətlə əlaqədar mayın 4-ünə qədər uzadıldı. Lakin təkliflər irəli sürülür ki, mayın 4-ündən sonra da karantin rejimi bir dəfəlik ləğv edilməsin. Mütəxəssislər isə bunun mərhələli şəkildə həyata keçirilməli olduğunu bildirir. Bu barədə çıxışında Prezident İlham Əliyev də karantin rejiminin uzadılmasını düzgün addım hesab edib. Post-karantin dövrünün nə qədər çəkəcəyi və bu proseslərdə hansı addımların atılmalı olduğu barədə danışan deputat Fəzail Ağamalı, virusa tutulanların sayı sıfıra indiyi təqdirdə belə karantin rejiminin bütövlükdə ləğv etməyin çətin olacağını bildirib. Qonşu ölkələrdə yoluxmanın durmadan artdığını vurğulayan deputat, İran, Türkiyə və Rusiya ilə sərhədlərin açılacağı təqdirdə deputat qərarlar verilən zaman bütün bunların nəzərə alınmalı olunduğunu da diqqətə çatdırıb. Sonda isə Fəzail Ağamalı vaksin tapılana qədər bütün dünyanın, o cümlədən Azərbaycanın müəyyən qadağaların içərisində yer almalı olduğunu bildirib. Baş Dövlət Yol Polisi İdarəsi ölkə ərazisində postların ləğv edilməsi ilə bağlı yayılan xəbərlərə aydınlıq gətirdi. Qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Kamran Əliyev, xüsusi karantin rejiminə görə rayonlar arası yollarda stasionar postların olduğunu və aprel ayının 19-undan təşkil edilmiş bir neçə əlavə postun da hazırda fəaliyyət göstərdiyini bildirib. Əsas etibarilə paytaxtın inzibati ərazisinə giriş-çıxışına nəzarət edən postlardır. Lakin Bakı şəhərində isə bu postların müxtəlif yerlərdə və müxtəlif vaxtlarda yerləri dəyişdirilir. Şərtlərdən asılı olaraq bəzən bir küçədə, bəzən də digər küçədə və yol ayrıclarında postlar quraşdırılır. Kamran Əliyev həmçinin hələlik quraşdırılan postların ləğv edilməsinə zərurət olmadığını bildirib. Sonda isə Kamran Əliyev postlardan əlavə Dövlət Yol Polisinin əməkdaşları hərəkətdə olan istənilən nəqliyyat vasitəsini saxlayıb, avtomobildəki sürücünü və sərnişini yoxlamaq hüququnun olduğunu qeyd edib. İran hökumətinin qərarına əsasən bugündən etibarən ölkədə şəhərlər arası magistral yollarda hərəkət bərpa edilib. Həmçinin ticarət mərkəzləri və mağazalar açılıb. Ticarət mərkəzlərindən başqa dünyanın ən böyük qapalı bazarı hesab olunan Tehranın böyük bazarda fəaliyyətini bərpa edib. Lakin mağazaların saat 18:00-a qədər fəaliyyət göstərəcəyi bildirilib. Qeyd edək ki, restoranların, idman zallarının və digər ictimai müəssisələrin fəaliyyətinə hələlik icazə verilməyib. Məscid və digər dini obyektlər də hələ ki bağlı olaraq qalır.
Sağ olun daim yenilenen kanalımızı izlemeyi unutmayın.